Ümumiyyətlə onu deyim ki, mən ona qədər izləndiyimi bilirdim. Və həmin gündə demək olar ki, günün ikinci yarısından etibarən izləndiyimi fərqində idim. Deməli, mən evə gələrkən yaşadığım ərazidə mülki geyimlərim, polislərim mənim yaşadığım binanın ətrafını demək olar ki, üzük qaşı kimi mühasirə almışdılar. Və mən özüm də şokdaydım ki, bu nə deməkdir? Çünki ən azından məni tanıyanlar mənim sakit və sadə bir insan olduğumu bilirlər. Özümün bu cür təhlükəli olduğumu bilmirdim. Deməli, bu necə baş verdi? Mən axşamüstü evə gələrkən qapının ağzında iki polis geyimində hüquq mühafizə orqanları işçisi ilə rastlaşdım. Və sonra belə yarandı ki, vəziyyət mən yaşadığım binanın komendantı qapıya gəldi ki, yəni səni çağırırlar aşağıda. Və elə aşağı düşən kimi bir nəfər mənimlə üzbəriz gəldi və üzbəriz gələn kimi o, görüşmək istədim onunla. Görüşəndə həmən arxadan iki nəfərin hərəsi bir qolundan buraraq möhkəm-möhkəm yapışdıqlarını gördüm. Və mən onlardan soruşanda ki, siz məqsəd nədir, niyə gəlmişsiniz, gəlişinizin səbəbi nədir, onu deyin. Bir söz demədilər. Yalnız dedilər ki, bölmədə aydınlıq gətiriləcək. Və mən deyəndə ki, siz mülki geyimdəsiniz. Yəni, onlardan başqa da ikisi də kənarda dayanmışdı. Hamısı elə bir bizim, necə deyim, mühasirə almış kimi idilər. Onlar sənədlərini göstərdilər ki, cinayət axtarış şöbəsinin işçiləridir. Və mən baxdım onların sənədlərinə. Ondan sonra arxayında oldu ki, mən də dedim, yox, problem yox, gedəyin, hara lazımdır. Yəni, mən bilməliyəm ki, siz doğrudan da hüquq mühafizə işçiləri sizsə, təbii ki, mən tabi olacam, qanunları bilən adam kimi. Və mən onlara tabiçilik göstərdim. Onların polis maşını yox, özlərinin şəxsi hansısa şəxsi maşınla gəlmişlər. Hyundai maşını idi. Və o maşınla mən 19-cu polis bölməsinə yollandım. Və orada da yalnız məni yubadaraq bilmirdilər hansı maddi ilə ittiham eləsinlər. Rəis müavininin yanında oldum və mənə o kimləsə danışırdı, məni ilə söhbət edərkən, telefon qulağımdaydı və bildirirdi ki, o nə deyirdisə ona, o da onunla danışırdı, yəni ona görə addım atmaq istəyirdi və bir neçə saatdan sonra mənə məlum oldu ki, raport yazdılar. Məni şərləyərək 535.1-ci maddə ilə, daha doğrusu şərləyərək raport yazdılar və məndən izahat tələb elədilər. Həmin izahatda da, yəni, onlar istədiklərini yazmaq istədilər. Mən buna razılaşmadım, yəni, öz bildiyim kimi izahatımı yazdım. Və səhərsi gündə, yəni, məhkəməyə çıxarıldım və mənə orada bölmədə dedilər ki, sən heç bir şey yoxdur, sənə xəbərdarlıq edib bıraxacaqlar bu maddə ilə. Məhkəməyə də çıxanda bir gün axşama qədər məhkəmədə orada dayanmalı oldu. Yəni, məhkəmə çox uzun çəkdi. 5 dəqiqə tənəffüsə gedirdi, amma 5 dəqiqə çəkirdi 1 saat, 2 saat ərzində. Artıq axşamüstü məlum oldu ki, məhkəmə gəldi və sonuncu qərarını elan elədi. Buna qədər də həmin məni tutub aparan adamlar, məni əsas darıxdırın nə idi burada? Məni tutub aparan adamlar və mənə yolda deyirlər ki, sən fikirləş gör maşınla, harada olmuşsan, avtomobillə, nə iş görmüşsən, ona görədir sənin həbsün. Onlar mənə deyə bilmirdi ki, yəni sən polisə müqavimət göstərmişsən. Amma məhkəmədən mənə belə məlum oldu ki, həmin məni tutan şəxslər dünən mənə bu sözü demədikləri təqdirdə məhkəmədə birbaşa yanı mənim yüzümə duraraq, yəni ikisi də zabit idi, biri kapitan, biri mayor. Həmin bu şəxslər mənim yüzümə duraraq məhkəmədə dedilər ki, biz ərazidə gəzirdik, bu şəxsi biz elə bir ki,
şübhəli şəxs kimi, şübhəli şəxs kimi yaxınlaşdı və bizə çovunluq göstərdi, taqətsizlik göstərmədi, bizə təzyiq göstərdi və biz də bunu məcburi bölməyə apardıq. Yəni, mən onlara deyəndə ki, axı, burada şahidlər var, orada yəni, ərazidə görənlər var, siz məni hansı şəkildə apardınız, yəni evimə birbaşa baskın edib gəlmişsiniz, mən əgər sizə təzyiq göstərmişdimsə, siz mənim evimə niyə gəlirdiniz əlbəl? Evimə gələndə siz mənə gəlişinizin səbəbini deməliydiniz, onu demədiniz. Nəsə, məhkəmə də onların dediyinə əsaslanaraq mənə 30 sutka həbs cəzası verdi. Yəni, mənim kifayət qədər çəkilişlərim və digər çəkilişlərin yəni, icazəli şəkildə götürülüm, yəni öz səhvəmdə paylaşmağım, siyasi məhbusların məhkəmə proseslərini ütəmadi olaraq çəkilişlər aparmışam, mitingləri çəkmişəm, aksiyaları çəkirəm. Yəni, müəyyən siyasi proseslərdə fəal iştirakim və orada fəal çəkiliş aparmaqlarım görünür bunları, bunlara nəsə normal təsir eləməyib. Ona görə də təbii ki, yəni bu, burada mən 90% əminəm ki, bu mənim blogerlik fəaliyyətimlə bağlıdır. Həm də bununla bağlı, həm blogerlik fəaliyyətimlə bağlı olsa da və həmçinin həm də mən müxalifətçiyəm və Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvüyəm. Yəni bu da yəni mənim elə bir bu həbsimə öz təsirin göstərmişdir. İkinci burada yəni siz saxlanılma şəraitimlə bağlı sual verirsiniz. Saxlanılma şəraitindən heç bir narahatçılığım yox idi. Şikayətim deyərkən, yəni oradakı insanlar, orada hüquq mühafizə orqanı işçiləri işləyirdi. Yəni onlardan heç bir şikayətim yoxdur. Normal qaydada mənimlə rəftar edirdilər. Amma sadəcə olaraq, yəni orada mən bir neçədə də təkid elədim, yəni qəzet, jurnal, kitablar yəni gətirilsin. Və bayırdan onları gətirdilər də, məni sadəcə olaraq dedilər, bıraxacaq o qəzet şurnaları, amma içəri bıraxmadılar. Mən orada yəni informasiyasız qaldım demək olar ki, bir ay. Bayırdan tam olaraq xəbərim olmadı və istədiyim informasiyanı bayıra ötürməyə də maneçiliklər var idi. Və bir də oranın yemək şəraiti, yemək qidalanma daha doğrusu desək, qidalanma tam normal qaydada deyildi. Yəni, insana lazım olan, yəni insanın immuniteti düşməmək üçün insanın gündəlik qidalanacağı məhsulları, yəni bəlkə də göndərirlər də ora, yəni tam olaraq təmin etmirlər. Narazılığım bundandır. Amma qaldı mənimlə, yəni heç bir pis rəftar olunmadı. Əksinə, yəni mənim siyasi fəaliyyətimə hörmət edirdilər. Mənim, yəni, jurnalistikanın, müstəqil jurnalistikanın, biləndə ki, mən müstəqil jurnalistikanın məşğulam, yəni, çox hörmət edirdilər. Həmişə, yəni, nə istəyirdim, onu köməklik göstərirdilər. Deməli, sonra sizin sualınız burada göstərirsiniz. Həbs olunan zaman polis bölməsində və yaxud bir nəqiq icraat təcrübəsində sizə hər hansı təzyiq, xoşagəlməz hərəkətlər olunmur? Xeyr, polis bölməsində də mənə heç bir təzyiq olmadı. Mənə hörmətlə yanaşırdılar. Yəni, düzün danışmaq daha yaxşı olar. Xoşagəlməz hərəkətlərin şahidi olmadım, amma müəyyən mənada, yəni, müəyyən suallar qoyurdular ortalığa, əsasən də Əli Kərimli ilə bağlı suallar qoyurdular ki, yəni bilmək istəyirdilər, məlumatlanmaq istəyirdilər ki, sədriniz, Xalq Cəbhəsinin sədri Əli Kərimli hansı maliyyə resursları ilə dolanır və axran saxlayır, nə bilim, bunları yəni, hansı vəsaitlə eləyir. Mən də onlara yəni, bunu soruşanda təbii ki, yəni, bunu rəsmi qaydada soruşmurdular, qeyri-rəsmi olaraq öz maraqları çərçivəsində. Mən də onlara başa salırdım ki, bu sualı yaxşı olar ki, onun özünə verəsiniz. Yox, əgər doğrudan da sizə belə maraqlıdırsa, yəni, girib YouTube səhifəsində olan, yəni, o öz yaxın zamanlarda
öz yaşayışı barədə maliyyat çotu vermişdi ki, yəni hardan gəlirləri, hardan gəlir, nədir, nəyi var, nəyi yoxdur. Yəni bu barədə o video informasiyalı məlumat vermişdi. Və mən o videonu hətta tapdım da onlara göstərdim də, dedim baxarsınız boş vaxtda. Bu da belə, yəni da bunu da belə yola vermişdi. Deməli, sonra deyirsiniz, dördüncü olaraq, ümumiyyətcə məni niyə həbs edirsiniz, səbəbini sorun. Bəli, ümumiyyətcə bu sualı mən artıq cavablandırdım. Məni niyə həbs edirsiniz, səbəbini soruşdum. Hətta mənim evimə gəlir mülki geyimlilər, iki nəfər də polis geyimində olan şəxs var idi. Onlar biraz kənardaydı, onlar mənə yaxınlaşmırdılar. Onlar sadəcə olaraq prosesləri izləyirdilər, mülki geyimlilər mən aparanda. Bəli, mən onlara da sual verdim. Bölmədə də mən sual verdim, məni niyə həbs edirsiniz falan bəs məkan. Onlar mənim sualımı heç cürə cavablandıra bilmədilər. Çünki təbii ki, onların cavabı yox idi buna. Yəni, onlar yuxarıdan gələn sifarişi icra edirdilər və o sifarişi gözləyirdilər ki, mənə hansı maddə ilə maddə tərtib edəcəklər, maddəli raport yazacaqlar daha doğrusu.